Salam olsun hamınıza, mən özümü belə qəşəkləyiniz istəyən düzəldirəm. Hamınız Allah xeyri var. Tərəfində olsun. Adı da, qadama, bu evin adı da olacaq Cibiş adlı evi. Yox, o nədir qadama? Həm qızdan da gələcək, həm qadama? Həm, yox, yox, o düzdür. Yox, düzdür qadama, bu qızlar buraya gələcək. Qadama, bu sizin bu telefonatının dəyən işləndir. Gir bana bak, gir. Gir mi kadar bak? Bak, gir. Yok, işlemedi. İşlemedi, gördün mü? Gir bana bak. Yok, işlemedi, ben onu açacağım. Açacağım. Koy, onu açacağım, böyle. Yürü, bak, gir.